Ya onlar hətta anlamadım. Yaxşı, başlayaq uşaqlar. Başlayaq. Təzyiqin ikinci bölməsinə başlayaq. Təzyiqdə sizə nəfə yarımçı qaldı. Qulaq asaq. Qulaq asaq. Demək ki, təzyiqdə biz harada qaldıq sinə? Birinci prosesi keçdik sinə. Mayələrin və bəş cisimlərin təzyiqinə baxdıq. Qaldıq biz müvazəsindən keçəcəyik. Demək, birləşmiş qablar. Bəli. Bernoulli qanunu, atmosfer təzyiqi, bir də hidravlik pres. Aydındır, bir dənə də onları qısa geniş olaraq yekunlaşdıraq. Biraz bizim orada nisbətən vaxtımızı alsa atmosfer təzyiqi alacaq. Çox cüz o da. Biraz atmosfer təzyiqini biz özümüz açmağa çalışacağıq. Yəni, normalda Bernoulli qanunu uşaqlar, daha doğrusu Birləşmiş Qablar qanunu, qablar. Bəli. Qeyd. Uşaqlar, Birləşmiş qablarda məsələ nədir uşaqlar? Bizim üçün burada elə bir krantımız var. Bir tərəfə biz su tökürük, su tökürük. Bir tərəfə biz yağ töksək, bir tərəfə biz yağ tökmüş olsa və kranı buradan açsaq, bax, su neyəcək? Su aşağı düşəcək. Amma yağ hara qalxacaq? Məsələn, yağ yuxarı qalxacaq. Aydındır. Ancaq hər iki tərəfdə təzyiqlər bərabər olacaq. Birinci tərəfin təzyiqi P1 bərabər olacaq P2-yə. Səbəb nədir? Ay müəllim, axı suyun hündürlüyü az, yağın hündürlüyü çoxdur. Necə biz onlarda təzyiqləri bərabər götürə bilərik uşaqlar? Baxın, ρ1J-H1 bərabərdir ρ2J-H2. Baxın, müqayisə edəcəyik. J-lərimiz ixtisar gedəcək. Qalacaq nə? ρ1 bölünsün ρ2 bərabərdir H2 bölünsün H1. Nəyi görürük? Sıxlıqla hündürlük necə asılıdır? Tərs. Bax, buradan da gördüyümüz kimi bizim sıxlığımızın, mayenin sıxlığı çoxdur, hündürlüyü azdır. Amma yağın sıxlığı azdır, hündürlüyü çoxdur. Aydındır, birləşmiş qablarda, bax, prinsip budur, yaddan çıxartmayalım uşaqlar. Bir də burada bəzən, məsələn, də sadə bir şey demiş olaq ki, məsələn, civənin sıxlığı çoxdur. Təqribən 13 minə qədərdir, yəni civənin sıxlığı da. Amma suyun sıxlığı təqribən 1000-dir. Elə bil ki, civə ilə su arasındakı fərq təqribən 13 dəfədir. Yəni, biz əgər biz bir, məsələn, vedrə civə götürəsi olsaq, bir vedrə civə təqribən 130 kiloya yaxındır. Bir vedrə, balaca bir vedrə civə götürəsi olsaq, 13 dənə eyni vedrədən su doldurub üst-üstə qoysaq, bax, eyni təzyiq verəcək bizə. Bir vedrə civənin sıxlığı çox, hündürlüyü azdır, amma 13 vedrə civəmizin tutaq ki, sıxlığı azdır, amma hündürlüyü çoxdur, amma təzyiqlər nə olacaq? Bərabər olacaq. Bəli, birincisi bu uşaqlar, birləşmiş qablar. İkincisi uşaqlar, Bernoulli prinsipi. Bernoulli qanunu yazaq ki, sonra qarışmasın. Bernoulli qanunu nə deyir uşaqlar? Hava axını və maye axını. Tək maye axını deyil, boruda maye axını ilə bərabər eyni ilə hava axını da var uşaqlar Bernoulli qanununda. Yəni, havanın axıb gəlib dar hissədən keçdikdə daha sürətli keçməsi. Məsələn, tutaq ki, iki binanın arasından keçəndə görürüz ki, külək adam daha çox vurur. Və yaxud da ki, bu aradan adam daha çox külək vurur. Səbəb, külək böyük bir axımla gəlir, o binanın ketindən keçəndə orada daralma olur və oradan keçəndə səthin sahəsi kiçilir, təzyiqimiz və digər səbəblər və dinamik təzyiq deyirik çoxalır, orada deyirik ki, havanın sürəti artır və külək daha şiddət vurmuş olur bizi. İndi eyni ilə boruda mayenin də hərəkəti formadadır uşaqlar. Boruda mayenin də hərəkəti bu formadadır. Məsələn, bu borunun geniş hissəsidir. Bax, bu borunun dar hissəsidir. Normalda Bernoulli qanununda deyirik ki, boruda maye varsa, boruda mayeye 3 dənə təzyiq göstərilir.
Boruda maye 3 təzyiq göstərilir uşaqlar. Hakim. Baxın, demək, maye ilə doludur da. Aydındır. Maye ilə doludur da uşaqlar. Burada səthin sahəsi S1 olsun. Buradakı səthin sahəsi S2 olsun. Buradakı suyun sürəti V1 olsun. Buradakı suyun sürəti V2 olsun. Burada 2 dənə yer qoyaq. Su hardan yuxarı daha çox çıxar uşaqlar? 2 dənə yer qoyaq. Görək, su hardan daha çox yuxarı çıxacaq hardan? Uşaqlar, ikincidən daha çox çıxaracaq deyirsiniz, eləmi? Evet. Amma tərsinə, su birincidən daha çox yuxarı çıxmış olur yuxarı uşaqlar. Yəni, burada suyun yuxarı çıxması, vurgu çıxması, burada daha çox az olacaq uşaqlar yuxarı çıxma məsələsi. Burada çox olacaq. Səbəb nədir? Səbəb nədir uşaqlar? Əvvəla boruda, gəl biz Bernoulli qanunu yazalım. Normalda Bernoulli qanunu ki, sürətlərin nisbəti, V1 bölüsü V2 nisbəti, onların sahələrinin tərs nisbətidir. S2 bölüsün S1, radius və diametrini yazarıq da, PRPD kvadrat yaza bilərik də, düzdürmü? Onda L2-nin kvadratı bölünsün, L1-in kvadratı və ya D2-nin kvadratı bölünsün, D1-in kvadratı kimi yaza bilərik də. Gələk indi hündürlüyə qalxma məsələsi. Boruda 3 dənə təzyiq olur. Birinci təzyiqimiz, boruda maye olduğu üçün hidrostatik təzyiq var. Hidrostatik təzyiq. Bu bizim bildiyimiz şeylər, yəni P bərabərdir, Rho J H-dır, yəni bizim bildiyimiz. İkincisi, dinamik təzyiq. Dinamik təzyiq nə işə yarayır uşaqlar? Dinamik təzyiq suyu qabağa aparan təzyiqdir. Suyu sıxaraq qabağa aparır uşaqlar. Yəni, dinamik təzyiq suyu işi gücü qabağa aparmaqdır. Ona görə də burada P bərabərdir uşaqlar, Rho V kvadratı bölü 2, yəni bir düsturumuz var. Bu dinamik təzyiqin düsturudur. Üçüncüsü isə uşaqlar statik təzyiqdir. Statik təzyiq uşaqlar P0-a işarə olunur. Yəni, mayeni yuxarı aşağı sıxan təzyiqdir. Divarlara vuran təzyiqdir uşaqlar. Baxın uşaqlar, indi nə üçün burada hündürlük az, buradakı hündürlük çoxdur? Mən bura H1, burada da H2 yazsam, yazıram ki, H1-də qalxan mayenin hündürlüyü H2-dən böyükdür. Səbəb nədir uşaqlar? Baxın, burada suyun sürəti azdır. Suyun sürəti azdır. Suyun sürəti az olduğu üçün burada dinamik təzyiq zəifdir. Qabağa aparma zəifdir. Amma burada suyun sürəti çoxdur. Burada suyun sürəti çox olduğu üçün burada dinamik təzyiq çoxdur. Yəni suyu qabağa aparan təzyiq çoxdur. Dinamik, bunların normalda üçünün də cəmi, yəni P üstə gəlinsin, P üstə gəlinsin. Məsələn, P atmosfer deyək də, P dinamik deyək yəni. P atmosfer üstə gəlinsin, P statik, buna statik deyək. Statik deyək, buradakı P dinamik deyək də. Bunların cəmi konstantdır uşaqlar. Cəmi konstantdır. Yəni bizim statik təzyiqimiz çox olanda, olsa bu dəyişmir, yəni Rho J H-dan asılıdır da. Dinamik təzyiqimiz çox olanda statik təzyiqimiz az olmalıdır ki, cəm dəyişməsin deyə. Baxın, yaddan çıxartmayın. Burada dinamik təzyiq çoxdur, suyu qabağa aparan təzyiq çoxdur. Ona görə statik təzyiq burada azdır, divarlara az vurur. Ən çox hara vurmağı düşünürük qabağa. Amma burada statik təzyiq çoxdur, dinamik təzyiq azdır. Ona görə burada daha çox yuxarı vurmuş olur. Yaxşımı? Su burada daha çox yuxarı çıxmış olur. Ona görə də bu hissədə deyirik ki, statik təzyiq çoxdur, dinamik təzyiq azdır. Bu hissədə isə statik təzyiq azdır, dinamik təzyiq çoxdur. İndi gələk sürətlə danışırıq. Burada sürət azdır, burada sürət çoxdur. Bəli, həmişə borunun dar hissəsində maye daha çox uzağa gedir. Özümüz də, məsələn, həyət sulayanda, göz sulayanda borunun ağzını kiçildirik. Daha uzağa olsun, düzdürmü? Daha uzağa olmuş olsun. Məsələn, tutaq ki, moykalarda maşın, moykalara gedirsən, məsələn, çox yüksək napor yaranır. Amma su gələr, eyni krampdan gəlir su. O napor, motor güclü bir təzyiq verir. Plus o borunun ağzını da çox kiçildirlər. Aydındır. Oradan su çox incə çıxmış olur, səthin sahəsi çox kiçilir. Təzyiq həqiqətən də çox güclü naporla çıxmış olur. Aha. Üçüncüsü uşaqlar, hidrostatik təzyiqdən sonra hidravlik presdir uşaqlar. Hidravlik pres. Bəli, adından da bəllidir uşaqlar.
presləmə məsələsidir. Hidravlik pres. Hidravlik pres ağır yükləri qaldırmaq üçün, presləmək üçün, sıxmaq üçündür uşaqlar. Hidravlik preslərdən istifadə olunur. Hidravlik presdə demək iki dənə hidravlik presin bir tərəfdə böyük, bir tərəfdə kiçik sahəli olan porşin yerləşdirilmiş. Buna yerdə mütəhərrik bir porşin yerləşdirək sahələri müxtəlif olan. Buradan aşağı F1 qüvvəsi, sahəsi S1 olsun. Buradan aşağı F2 qüvvəsi, bunun da sahəsi S2 olsun. Biz buradan mayını aşağı sıxanda bu buradan yuxarı çıxacaq. Buradan sıxanda bu buradan bu tərəfə gedəcək. Ona görə biz buradan sıxanda bu formada təzyiq, bu formada axım edəcək. Bax təzyiq. Bu formada axım edəcək. Əgər buradan sıxsaq, bu formada bu tərəfə gələcək təzyiqimiz. Ona görə də sağın həmişə solun təzyiqləri bir-birinə nədir? Bərabər. Sağla solun təzyiqləri bir-birinə bərabər. Gəlirik indi borunun geniş hissəsindən dar hissəsinə. Uşaqlar, əgər geniş hissədə, məsələn deyirəm ki, H bərabərdir 1 metr aşağı düşsə, bu dar hissəsində, məsələn, əgər 2 dəfə sahəsi bundan kiçikdirsə, bu dar hissəsində H bərabərdir, H2 bərabərdir, məsələn 2 metr yuxarı qalxacaq. Razısan? Çünki vahid zamanda keçən suyun miqdarları buradan da keçən həcmi eynidir. Buradan nə qədər su keçirsə, buradan da o qədər keçir. Burada da belədir. Bunu yaddan çıxartmayın. Borunun geniş hissəsində 1 saniyədə nə qədər su keçirsə, dar hissəsində də 1 saniyədə o qədər su keçir. Ay müəllim, axı geniş hissədə daha çox su keçir, amma yavaş keçir. Sürəti kiçikdir. Amma dar hissəsində isə eyni zaman müddətində yenə eyni qədər su keçəcək. Aydındır, amma sürəti çox olacaq. Elə bir ki, geniş hissədə 10 litr su ötürürüksə 1 saniyədə, dar hissədə də 10 litr su ötürəcəyik. Ancaq daha sürətli ötürülmüş olacaq. Aydındır, ya da çıxartmayın. Yəni, bu da bu eyni prinsipdir uşaqlar. Ona görə də məsələn, burada uşaqlar, tutaq ki, buradakı qüvvəmiz, məsələn 100 Newton olarsa, bu onun yarısı qədər olacaq. Yarısı qədər olacaq uşaqlar. O zaman, yəni 100 vurulsun 1, 100. 50 vurulsun 2, 100. Ona görə də deyirik ki, hidravlik preslə sadə mexanizmdir. Bax, buraya yazılan necə mexanizmdir? Sadə mexanizmdir. Qüvvədə qazanırıq, yolda itiririk, işdə qazanc yoxdur. Sadə mexanizmlərin heç birində məhz işdə qazanc yoxdur. Yoxdur. Ona görə də A1 bərabərdir məhz A2. Yəni nisbəti nəyə verəcək uşaqlar? 1. Yəni P1 bölünsün P2 ilə nisbəti bizə məhz 1 verəcək uşaqlar. Yaddan çıxartmayın. Qüvvədə qazandığımızı yolda itiririk, işdə bizim üçün qazanc yoxdur. Ona görə hidravlik presin qüvvədə qazancını yazası olsaq, qüvvədə qazancı biz K desək, K. Nədir bu uşaqlar? Qüvvədə qazancdır. Bərabərdir. F1 bölünsün uşaqlar. F2 bərabərdir. S1 bölünsün S2. Sahə ilə düz asılıdır. Yaddan çıxartmayalım. Sahəmiz, qüvvəmiz nə qədər böyükdürsə, sahəmiz də bir o qədər böyük olacaq. Amma H2 bölünsün H1. Yaxşı. Hündürlük nə necə asılıdır? Tərs. Sürətlə də yaza bilərikmi? Bəli. V2 bölünsün V1. Buradakı sürət buradakından çoxdur. Yəni bu prinsipə görə yaza bilərik. Aydındırmı? Bəli. Bu hissəsi də bu qədər. Keçirik məhz at. Mən həmişə böyük tərəf olmalıdır, yəni S1 böyükdə. Necə? Biz orada yazırıq, S1 bölünsün S2. S1 tərəf həmişə böyükdür, F1 tərəf böyükdür, bəli. Amma H2 çox olacaq burada hündürlük olaraq baxmaq. Buraya sualınız var mı? Yəni bu şəkilin sizsə götürürüm mən burada ümumi silib sizə izah edeyim, atmosfer təzyiqini izah edeyim. Atmosfer təzyiqinə biraz böyük bir yer açaq. Şəkil. Uşaqlar, atmosfer təzyiqinin əslində biz kitablarımızda cəmi cümlətanı bir dənə yer ayrılıb atmosfer təzyiqinə. Bir iki dənə sual var, amma atmosfer təzyiqi böyük bir
dərslikdir. Atmosfer təzyiqi bir çox dərsləri əhatə edən bir dərsdir. Atmosfer təzyiqi bir çox dərslərdə lazım olan, ondan sonra günümüzdə də atmosfer təzyiqindən biz çox istifadə edirik ki, yəni bu dəqiqənin özündə dronların havaya qalxması, samalyotun, vertolyotun havaya qalxması və s. hamısı atmosfer təzyiqi ilə biz işimizi idarə etməyə çalışırıq. Ona görə də atmosfer təzyiqinə biraz geniş açmağa çalışacağım. Atmosfer təzyiqi dedikdə nə nəzərdə tutulur? Bunlara sizinlə birlikdə baxmış olacağım. Düzdür, Torricelli alimin apardığı bir təcrübə var. Təcrübə nədir? Təcrübə bizim nənələrimizin cücələrə su verməsi zamanı stəkanı ki, belə çevirirdilər. Nəlbəkinin içərisinə və s. Suyun bir hissəsi tökülür, bir hissəsi tökülmür və yaxud da ki, başqa hansı təcrübələrdən danışa bilərik. Hal-hazırda sən tutaq ki, tutuquşuna su verirsən, su qabı var, tutuquşunun belə aşağısı açıqdır, yuxarısı bu formadadır. Su içdikcə suyu tökülə gedir, suyun hamısı birdən-birə tökülmür. Səbəb nədir? Niyə hamısı birdən-birə tökülmür? Və s. uşaqlar. Baxın, uşaqlar, Torricelli necə bir təcrübə aparır? Apardığı təcrübə belə idi. 1 metr boru götürür, uzunluqlu boru götürür. İçini civə ilə doldurur. Civə ilə doldurur 1 metrlik borunu. Çevirir qabın içərisinə. Uşaqlar, çevirir qabın içərisinə. Yəni 1 metrlik borunu çevirir məhz qabın içərisinə. Qabın içərisinə baxaq görür ki, biraz civəsi tökülür. Yəni biraz civə tökülür. Bir nöqtədən sonra civə daha tökülməyi dayandırır. Təqribən 76 sm, 760 mm-də dayanır. Maraqlı gəlir ki, civənin niyə hamısı tökülür? Təzədən boş kolbanı götürür, yenə civənin içərisinə salır. Baxın, görür ki, civə yenə qalxdı kolbanın içərisinə yuxarı. Getdi 760 mm kimi doldu, sonra təzən dola bilmir. Aydındır? Civə təzən özü qalxdı doldu. Maraqlı gəlir ki, bu civə sizdə niyə boşalmadı? Və ya civəmiz boşalırsa, başa düşdük bilirsən. Bəs yəni boş civə saldığımız zaman civə nə üçün borunun içərisində doldu, qalxdı yuxarı? Bunu kim sıxışdırdı, qaldırdı yuxarı uşaqlar? Baxın uşaqlar, bu təzyiq, sən demə kənardan mayeli, bax bu maye yoxdur, civə yoxdur. Bunu aşağı sıxan, ona təzyiq göstərilən bir təzyiq var imiş. Həmən təzyiq, hansı təzyiqdir uşaqlar? Atmosfer təzyiq imiş. Sıxışdırır, baxın sıxışdırır, bunu borunun içərisinə qaytarmağa çalışır. Aydındır? Qaytarır, buradakı təzyiqlə, buradakı təzyiq, burada havanı da sıxırır axılardır, düzdür? İçində havanı sıxırıq. Burada da bizim P0 atmosfer təzyiqimizə kimi sıxırıq, oradakı təzyiqlə bu təzyiqlər bərabərləşir, civə içərisinə daxil olur. Aydındır? Bunun içərisinə artıq civə daxil olur. Bunun içərisinə civə daxil olur, çünki səhətdə havanın təzyiqi yaranır. Sən demə, atmosfer özü bir təzyiq göstərilmiş. Amma necə təzyiqdir, nə olan şeydir? Baxın uşaqlar, bu yer kürəsidir də. Yer kürəsinin üzəri hava zərrəciklərinə doludur. Bilirsiniz ki, hava hər tərəf zərrəciklərinə doludur uşaqlar. Bu zərrəciklərin hər birisinə ağırlıq qüvvəsi təsir edir. Ağırlıq qüvvəsi bu zərrəcikləri hara çəkir? Yerə doğru çəkir də. Bunların hər birisi də insanın üzərinə düşür, insanı sıxmağa çalışır, aydındır. Hər tərəfdən sıxmağa çalışır. Həmən təzyiqdir, o zərrəciklərin təzyiqidir uşaqlar. Havanın təzyiqidir, davamsız zərrəciklərdən ibarətdir də. Havanın və o zərrəciklərin təzyiqidir, yeri aşağı sıxır, cisimlərin üzərinə sıxmağa çalışır uşaqlar. Bu təzyiq atmosfer təzyiqidir. Baxın, bu formada aşağı istiqamətdə yönəlir, harda olsun. Onun qiymətcə deyəcəm uşaqlar, atmosfer təzyiqimiz təqribən 10^5 paskaldır. Çox maraqlı bir şeylə sizin görmüş olacaq. Yəni 10^5 paskal təzyiq çox böyük bir təzyiqdir. Siz kiçik görməyin. Çox böyük bir təzyiqdir. İndi kiçik olmadığını mən sizə göstərəcəm uşaqlar. Yəni nə qədər böyükdür deyə onu mən sizə göstərmiş olacağım. Bax, bu şəkildə bütün cisimlərin üzərinə havanın göstərdiyi təzyiq var. Sıxır. Təzyiqin düsturu nə idi? P bərabər idi. F təzyiq bölünsün S. Baxın, sizə sual verirsən. S'imiz bir kvadratlıq bir yer olsa,
onda mənim P0-ım F təzyiqə bərabər olarmı? S-im əgər nə olsa, Bir kvadrat olsun, ərazi olsun. onda neçə paskal eləyəcək? 10 üstü 5 paskal. Onda mən deyə bilərəm və mənim təzyiq qüvvəm təqribən 10 üstü 5 Newtondur. 10 üstü 5 Newton neçə kiloqramdır bilirsinizmi uşaqlar? 10 üstü 4 kiloqramdır da. Aydındır. 10.000 kiloqram. 10.000 kiloqram. 10.000 kiloqram deyirsiniz. 1000 kiloqram 1 tondur da. Bir adamın üstünə 10 tonluq bir adamın üstünə 10 tonluq bir təzyiq göstərir. Çox böyük bir təzyiq. Amma biz bunu hiss etmirik. Səbəb, çünki bizim daxilimizdə də xaricdəki təzyiqlər bir-birini təqazlaşdırır, biz bunu hiss etmirik. Amma çox anormal böyük bir təzyiq. Biz bunu haradan müşahidə edə bilərik? Necə müşahidə edə bilərik uşaqlar? Haradan təcrübələrlə çox gözəl olardı. Biz 3-5 dənə də təcrübələrlə də bunu göstərə bilərik. Belə sizə təqribi danışmış olum, amma yenə də onu göstərəcəm uşaqlar. Məsələn, tutaq ki, böyük bir su çəni var. Su çənin içinin suyunu boşalırlar, ağzını açıb bağlayırlar, içinin havasını soğururlar. İçəridə təzyiq düşür minimala, təzyiq olur 0. Çöldəki təzyiq 10 üstü 5 paskal, aşağı içəridəki təzyiq minimal. Bu dəfə o boyda su çəni yoxdur, qalın dəmirlərlə. Elə bir karbon kağız kimi bükülür olur balaca bir şey uşaqlar. Aydındır. Sizin internet olan telefonunuz varsa, mən şey qoymuşam deyə. Qoşulmuyor Wi-Fi. Yəni, o var. Benim o batiskraf da Elon Musk'ın 2 saniye içinde bakmadığı bir şey döndü. İçinden terzik. Necə? Batiskrafda şimdi öyle. Qoşulmuyor. Mümkün koşmuyor. Böyle bir şey. İşte. Sonra kapatacağız. Ben de olacağım. O destek eğitimi atmıştı. O destek eğitimi atmıştı. 60 kişi. Nasıl bir şey? Onu ben satılıp bulmadı. Ama ben satmıştım. Ama ben merkez arıyordum. Sen de yaptın mı? Gördüm. Bir şekilde ezikler. Gelelim. Mayın tavası oynuyorsunuz. Ali, sən bir dənə İngiliz atmosfer təzyiq yaza bilərsən. Aha. Təzyiq nə idi? Bir dənə yaz versin. İndi uşaqlar. Uşaqlar. Aha, bəli. Qulaq asalım, indi bir dənə baxalım uşaqlar. Şimdi bir dəqiqəli söndürür. İndi fikri verelim. This was the world's first experiment that proved that the air has weight and it exerts a compressive force on everything around us. It was conducted by a German scientist in 1650. Bir də şey yazır, fikri verir. Məsələn, tutaq ki, 2 dənə qab var. Dom hesabı. Ha, 2 dənə qab var. İçindən havanı çıxartdığı zaman qabları birbirine yapışdırırlar, sonra qabları birbirindən ayırmaq olmur. This was the world's first experiment Bak, that ayırmaq proved that mümkün the air has oldu. weight and it Buna exerts fikir a verin. compressive force on everything around us. It was conducted by a Elə German bilsən ki, scientist konserva in qutusu kimi 1650. belə büzüşür, Created two heç nə qalır. hemispheres that Yəni, fit büzüşür, heç nə olur. 2 dənə qabı qoyurlar, içindən təzyiqi soğururlar, çıxardırlar. The vacuum inside the Yani neyse hemispheres sonra are ayıra together bilirsən. solely by the surrounding atmospheric pressure, and even 16 horses. Niyə nəsə çıxarda bilmirsən uşaqlar? This Terzik edekiyorsun düşün. Çox böyükdür, onu danışır. Yəni, təzyiq çox böyükdür uşaqlar. Məsələn, tutaq kiçik bir təzyiq var. Tezleri başlayabilirsin. Ben de var. İndi məsələn, tutaq ki, içinə nəsə yandırıb atacaq. Hava çıkırdı ama. Və içi yandırmaq, yandırıb, bağlayan kimlər fikir verir. Tutaq ki, məsələn, təzyiq çox böyükdür uşaqlar. İndi ona burada biraz elə bir şərait var ki, imkanı yoxdur. Mən sizə eləci videolarda göstəreyim və ya özümüz təcrübə göstərək. Ancaq çox, məsələn,
Məsələn, su qablarından misal verdikdə, su qabınızı görürsünüz ki, uşaqlar. Məsələn, hava hal-hazırda soyuqdur. Tutaq ki, şimdi bax, məsələn, bunun isə hal-hazırda yağsa, su yağsına bir şey bəxş eləmir. Biz məsələn, tutaq ki, bunu içindən havanı soğurub çıxardırıq. Soğurmuşsunuz da, havanı soğuranda bu niyə büzüşür? Görmüsünüz? Havanı soğuranda bu niyə büzüşür? Səbəb? Çünki sən bunun içindəki təzyiqi soğurub çıxardırsan, çöldəki təzyiq onu basır, kiçildir. Təsəvvür etdin? Yəni sən bunun içindəki havanı soğurub çıxardırsan, içəridə təzyiq qalmır. Aydındır? Çöldəki təzyiq bu qədər böyükdür ki, sıxışdırır onu, çıxardır. Məsələn, helyum şarı yuxarı çıxdıqdan sonra nə olur? Yəni hara gedir? Harda partlayır? Niyə partlayır? Niyə partlayır? O da təzyiq azalır, öz təzyiqi də dözmür deyə partlayır. İçəridə təzyiq çox. Uşaqlar, yuxarı qalxdıqca indi öyrənəcəyik ki, hər 12 metrdə 1 millimetr civə sütunu təzyiqimiz azalır. Hər 12 metrdə 1 millimetr civə sütunu təzyiqimiz azalır. Bəzən kitablarda buna aid belə atmosfer təzyiqinin düsturunu da verirlər ki, bərabərdir 760 çıxılsın, H bölünsün 12 kimi də verirlər ki, məsələn, 120 metr hündürlüyə qalxarıq, 120 metr hündürlüyə qalxanda hər 12 metrdə 1 millimetr civə sütunu azalmır. 112 metr hündürlüyə qalxsa, 120 metrə qalxsa, 10 millimetr civə sütunu təzyiqimiz azalacaq. 760 normal atmosfer təzyiqidir. Normal atmosfer təzyiqi. Olacaq 750 millimetr. Ona görə uşaqlar, ümumiyyətlə həssas insanlar var. Məsələn, deyir ki, bugün təzyiq çox olacaq, bugün təzyiq az olacaq. Bəs burnumuzdan qan niyə açılır? Səbəb nədir? Uşaqlar, təzyiq oynayan kimi hava burnumuzdan qan açılır. Birinci səbəb. Orada kapillərlik var, kapillərlər bəzi insanlarda çox incədir. Həmən dəqiqə, məsələn, çox yüksəyə qalxan kimi daxilimizdəki təzyiq çox, xaricdəki təzyiq az, çöldəki təzyiq az, vurur çıxardıq burnumuzdan, məsələn, qanı. Hə? Hər adamda olur, amma olur. Məsələn, baş ağrılar ola bilir, yüksəyə qalxdıqsa, məsələn, təzyiq idarə etmək məsələsi çox çətindir. Ona görə də uşaqlar, bu belə. Gələk şimdi, məsələn, dronlara. Məsələn, dron necə havaya qalxır? Məsələn, dron necə havaya qalxır? Məsələn, nə üçün küləkli havada evimizin pərdəsi çölə çıxır, içəri girmir, daxil olmur? Belə tam tərsini olmamalıdır. Təzyiq özünə çəkir, demək ki, olur. Yəni, bax, küləkli havadır. Pəncərədəki pərdə hara çıxır? Çölə çıxır. Niyə pərdə içəri daxil olmamalıdır? Əslində çölə var. Pərdə içəri daxil olmalı deyil. Bir də görürsən ki, pərdə çıxdı çölə. Səbəb nədir uşaqlar? Çölə təzyiq içəridən çox olur. Baxın, uşaqlar, məsələ nədir? Burada hava zərrəcikləri yoxdur. Biz külək əsəndə bunun üstündəki hava zərrəciklərini qovur, təzyiqi minimallaşdırır. Məsələn, tutaq ki, zondik. Məsələn, zondikimiz var da, tutaq ki da. Məsələn, zondikimiz var, hə? Şiddətli külək olanda zondik belə yuxarı qatlanır. Bu formada yuxarı qatlanır. Səbəb nədir? Niyə yuxarı qatlanır? Burada problem, proses nədir uşaqlar? Bir də görürsünüz ki, evin damı uçur. Məsələn, tutaq ki, evin damı var, məsələn. Evin damı bir də görürsünüz ki, küləkli havada götürdü, getdi. Niyə? Səbəb nədir uşaqlar? Baxın uşaqlar, külək əsəndə bu maraqlısı olur ki, bizim bu çətirin üzərindəki zərrəcikləri külək qovur. Bax, külək bunu qovur. Burada təzyiq düşür, məsələn, tutaq ki, 10^2 paskala. Amma çətirin altında isə 10^5 paskaldır. Təzyiq aşağıda çox, yuxarıda az olduğu üçün sıxışdırır, hara qaldırır? Yuxarı. Küləkdir. Evin içində hal-hazırda təzyiq 10^5 paskaldır, çöldə də 10^5 paskaldır. Amma külək olanda pəncərənin önündə və ya havadakı təzyiqi minimallaşdırır. Küləkli havalar buna görə çox yaxşıdır. Küləkli havada biraz daha rahat biz nəfəs ala bilirik. Çox da şiddətli yox da, yəni biraz sərin hava qəbul edirik də, deyirik ona. Məsələn, külək olanda pəncərənin önündəki zərrəcikləri qovur, təzyiqi minimallaşdırır.
Evin içində təzyiq 10^5 Paskal, evin çölündə təzyiq 10^2 Paskal. Niyə? 10^1 Paskal və ya 0. Səbəb, deyirəm axı çöldə təzyiq külək götürüb yoxa çıxarıb, içəridə təzyiq var. İçəridəki təzyiq çölləşini sıxışdırır, hara aparır? Çölə. O yüzden məsələn deyirlər ki, yüksək mərtəbəli binalarda, yüksək mərtəbəli binalarda qayalara, tam tinində qayalıqlarda, tam tinlərdə, yüksək yerlərdə çox gedib tindən baxmayın. Səbəb nədir uşaqlar? Baxın, yüksək mərtəbəli binalar olsun, qayalar olsun, bəzən hava güclü şəkildə orada sirkuzə silib oynayır. Güclü hava axınları olur. Orada hava axını təzyiqi minimallaşdırır. Sən o qayaların önündə bəzən təzyiq minimallaşır, sənin arxanda təzyiq çox, önündə təzyiq az. Aydınmı? Yaxınlaşırsan ki, hiç olmaz, bir də səni sanki nəsə çəkib atır o tərəfə, itələmiş olur uşaqlar. Bax, səbəb oldu, orada boşluq var, səni soğurur, aydındır, elə ki, xortum ki, səni o tərəfə soğur, çünki orada təzyiq minimal, arxada təzyiqimiz maksimal və biz itələnmiş olur. Aydındır, buna xüsusi diqqət yetirin həmişə. Məsələn, tutaq ki, deyirik ki, sürət qatarlarında sizə icazə vermir, xət çəkir. Deyir ki, sürət qatarlarına yaxın getməyin. Hətta Yaponiyada da sürət qatarlarına böyük bir məsafə qoyublar. Səbəb uşaqlar, o qədər sürətlə gəlir ki, qatar. Önündəki hava təbəqəsi, sürətli hava zərərçiləri qovur, təzyiq minimallaşır. İnsan istər-istəməz, özündən ixtiyarsız ki, qatarın önünə keçmiş olur. Orada təzyiq yoxdur, axırda təzyiq çoxdur da. Səni hava itmiş olur qatarın önünə. Aydındır, məsələn, xəbərin yoxdur, təzyiq minimaldır, sənin arxada təzyiq maksimaldır. Səni itələmiş olur. Bax, bu prosesdə, təhlükəli bir prosesdə o hissələr məsələsi atmosferdədir. Bir yaxla dedik, dron necə yuxarı qalxır, samolyot necə yuxarı qalxır uşaqlar, vertolyot necə yuxarı qalxır. Bəli, baxın, vertolyot pəri fırladaraq yuxarıdakı hava təbəqəsini aşağı ötürür. Yuxarıda təzyiqi minimallaşdırır. Vertolyotun pərini, vertolyotun elə bir ki, vertolyotun pərini, vertolyotun pərini, yuxarı hissəsində, burada zərərçilər olur minimal, yəni tutaq ki, burada olur 10^1 Paskal, amma altda olur məsələn 10^7 Paskal. Bölgəyə getdi. Oradakı da sıxır aşağıda, 10^5-də əlavə orada təzyiqi artırır. Sıxışdırır, hara qaldırır? Yuxarı. Həmişə təzyiq çoxdan aza doğru axın edir və axın edir, yuxarı qaldıra bilir. Aydındır, misal verir. Məsələn, tutaq ki, indi mən evin damını da ona görə misal verdim ki, hava təbəqəsi gəlib, məsələn, tutaq ki, axım eləyəndə, buradan axım eləyir, zərərçiləri qovur. Burada zərərçilik yox, evin içərisində 10^5 Paskal, damın içərisində, məsələn, xarlı tutaq ki, 10^2 Paskal, məsələn, nə bilim, 10^2 Paskal, təzyiq azdır, məsələn, sıxışdırıb, görürsünüz ki, dama atmış olur. Bəli, bax, buna görə atmosfer təzyiqi uşaqlar çox önəmli, çox maraqlıdır. Gələcək dərslərdə də çox istifadə edəcək, doymuş, doymamış buxarlarda və s. Amma kitablarımız atmosfer təzyiqindən çox minimal gerilir. Biz elə yüngül toxunuq, atmosfer təzyiqi çox dərin, çox genişdir uşaqlar. Bizim üçün kitabımızda olan bu bəhs edir ki, atmosfer təzyiqi 10^5 Paskaldır, hər 12 metrdə 1 mm civə suyunun təzyiqimiz azalır. Torricelli'nin təcrübəsi də normal atmosfer təzyiqdə 760 mm-dir. Amma çox geniş, çox dərin bir bölmədir. Sadəcə biz buna girmirik. Çox az girilir. Şükür olun. Niyə?